Russiya prezidenti Vladimir Putin Xersonun azad edilməsindən və ya Kırım körpüsünün dağıdılmasından sonra hakimiyyətdən uzaqlaşdırılacaq. QMS xəbər verir ki, bunu Rusiyalı politoloq Andrey Pyotkovskidir. Putin üçün siyasi fəlakət çox sadədir. Məs 2 hadisədən biri Xersonun azad edilməsi və ya Kırım körpüsünün dağıdılmasından sonra o sadəcə olaraq hakimiyyətdən uzaqlaşdırılacaq. Ərtəsi gün qoğlunu yenidən eşidəcək və fasilə zamanı bizə məlumat veriləcək ki, yoldaş Putin Ukrayna məsələsində bir sıra ciddi səhiflərə yol verib və səhhəti ilə əlaqədar yaşının çox olması səbəbindən artıq vəzifəsini yerinə yetirə bilmir. Ekspert söyləyir ki,